Neşriyatı 3. Sınıf Azerbaycan Dili Yarpaq Test Kitabı Sayfa 100 Sual 1 Bu sualımız feilin zamana göre değişmesi bölmesine aittir. Verilmiş misrada fərqlendirilmiş sözle bağlı hansı məlumat doğrudur? Qürbətdə xan olunca vətənində dilən gəz. Burada fərqlendirilmiş söz gəz feilidir. Hətta altından xət çökək. İndi isə bəndərə nəzər salaq, bu feil haqqında doğru məlumatı müəyyən edək. A bəndi məsdər formasındadır. Bu doğru bir məlumat deyil, çünki məsdər formasında olmaq, yəni maqmək şəkilsini qəbul etməkdir. Əgər gəzmək olsaydı, bu məsdər formasında olardı. Amma gəz məsdər formasında deyil. B bəndi gələcək zamandadır. Bu da doğru deyil, çünki gələcək zamanda olan feilin şəkilçiləri vardır. Acaq, əcək, ar, əl şəkilçisidir. Burada feil heç bir şəkilçi qəbul etməyib. Deməli, B bəndi də doğru deyil. C bəndi sadə sözdür. Bəli, bu doğrudur. Heç bir şəkilçi qəbul etməyib və ya iki sözün birləşməsindən yaranmayıb. Sadə sözdür, şəkilçisizdir. Deməli, doğru cavab C bəndi. Damla Neşriyatı 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı səhifə 100 sual 2. Bu sualımız feilin zamana görə dəyişməsi bölməsinə aiddir. Hansı rəngli vaqondakı söz zamana görə dəyişib? Biz bilirik ki, feilin 3 zamanı vardır. Keçmiş zamandır, indiki zaman və gələcək zaman. İndi gəlin, biz verilən feillərə diqqət edək. Birinci feilimiz hazırlayır feilidir. Burada gördüyünüz kimi feil zamana göre değişip indiki zamandır. Yəni indi hazırlayır. Nədir? Hazırlayır. Bu hərəkət indi baş verdiyinə görə indiki zamandadır. Hətta indiki zamanın şəkilçisi də ır, ir var burada. Deməli, buradaki feil zamana görə dəyişib. İkinci feilimiz eşitmək feilidir. Eşitmək feili məsdər formasındadır. Maqmək şəkilçisini qəbul edib. Nə etmək? Eşitmək. Bu zamana görə dəyişməyib. Və üçüncü feilimiz tamamla feilidir. Tamamla feilində də zaman şəkilçisi yoxdur. Məsələn, nə et tamamla? İndi də tamamlaya bilər, sabah da tamamlaya bilər. Yəni, burada zamana görə dəyişmə yoxdur. Ona görə də burada verilən feillər arasında zamana görə dəyişən yaşıl rəngli vaqonun üzərindəki feil olduğuna görə doğru cavab A bəndi. Damla Neşriyatı 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı səhifə 100 sual 3. Bu sualımız feilin zamana görə dəyişməsi bölməsinə aiddir. Verilmiş sözləri müvafiq sütunları yerləşdirsək, hansı sütunda daha az söz olar? Bizə feillər verilib və biz bu feillərin şəkilçisinə diqqət edərək verilmiş sütunlarda uyğun feilləri yerləşdirməliyik. Gəlin birinci feilimizə baxaq. Gəzdirərəm. Gəzdirərəm feili ar-ər, gələcək zaman şəkilçisi ilə düzəlib. Ona görə də biz, gəlin buraya 3 yazaq. Yəni 3 o deməkdir ki, biz bunu 3-cü sütuna yazmalıyıq. Sütunları 1, 2, 3 olaraq sıralayaq. İkinci feilimiz dinlədi. D-di, keçmiş zaman şəkilçisi. Deməli, 1-ci sütuna yazmalıyıq. Yaratdı. D-di şəkilçisi. Nə etdi? Yaratdı. Keçmiş zamandır. Açır. Ir-ir. İndiki zaman. Deməli, 2 yazırıq. Olacağam. Acaq, əcək. Gələcək zaman şəkilçisi. 3 yazırıq. Gedir. İndiki zaman. 2 yazırıq, oynanılır, bu da indiki zaman. Yəni, şəkilçisinə baxırıq və zamanını müəyyən edirik. Sualını verir, məsələn, gəldiniz, d-di, keçmiş zaman şəkilçisi. Sevir, indiki zaman. Örtür, indiki zaman. Deyəcəyəm, gələcək zaman. Dostlaşdı, keçmiş zaman. Yoxlayır, indiki zaman. Baxdı, keçmiş zaman. Siz istəsəniz əgər öz dəftərinizdə bu feilləri, sütunları quraraq hər bir sütunun aşağısına uyğun feili yaza bilərsiniz. Sadəcə mənə verilən hissədə yer olmadığına görə mən 1, 2, 3 olaraq sütunları nömrələdim və yuxarıdakı feillərin də yuxarısına hansı feil, hansı neçənci sütuna aiddirsə həmin nömrəni feilin üzərində qeyd etdim. İndi gəlin sayaq görək, hansı zaman feilində neçə ədəd var? Əvvəlcə keçmiş zaman feillərini, yəni üzərinə bir yazdığımız feilləri sayaq. 1, 2, 3, 4, 5. Deməli, buraya 5 yazırıq. İndiki zaman, yəni üzərinə 2 yazdığımız feilləri sayaq. 1,
2, 3, 4, 5, 6. İndi isə gələcək zamanı, yəni üzərinə 3 yazdığımız 3-cü sütun feillərini sayaq. 1, 2, 3. Deməli, keçmiş zamana aid olan feil 5 ədəddir, indiki zaman feili 6 ədəddir, gələcək zaman feili 3 ədəddir. Və bizdən soruşulurdu ki, verilmiş sözlər müvafiq sütunları yerləşdirirsək, hansı sütunda daha az söz olar? Az söz gələcək zamanlı sütunda olar. Deməli, gələcək zamanlı sütun mavi rəngli sütundur. Doğru cavab C bəndi. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı, səhifə 100, sual 4. Bu sualımız feilin zamana görə dəyişməsi bölməsinə aiddir. Cümlədəki feil hansı suala cavab verir? Gəlin biz mətnimizi oxuyaq və burada hansı cümlədə feil varsa əvvəlcə bunu müəyyən edək. Bu ev mənimdir. O çox böyük və rahatdır. Bu iki cümlədə feil yoxdur. İndi üçüncü cümləyə nəzər salaq. Mən burada ailəmlə yaşayıram. Deməli, üçüncü cümlədə feil var. Hərəkət bildirən söz yaşamaq sözüdür. Yaşayıram sözüdür. Ona görə yaşamaq dedik ki, hər bir feil lüğətdə məsdər formasında maqmək şəkilçisi ilə verilir. Məsələn, yaşayıram sözünü feil olaraq lüğətdə yaşamaq kimi verilməlidir. Yəni, forması budur. Yaşayıram sözünün sualı nə edirəm? Yaşayıram. Yəni, hal-hazırda indiki zamana aiddir. Deməli, nə edirəm sualına cavab verir? Deməli, doğru cavab B bəndi. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı, səhifə 100, sual 5. Bu sualımız feilin zamana görə dəyişməsi bölməsinə aiddir. Hansı cümlədə hərəkət gələcəkdə baş verəcək? Gələcək zaman feillərinin şəkilçisi acaq, əcək, qəti gələcək, qeyri-qəti gələcək, ar, ər şəkilçisidir. Gəlin indi bu şəkilçilərdən hər hansı birini qəbul etmiş feili tapaq. A bəndi, Elnur qəhqəhə çəkib gülür. Buradakı hərəkət bildirən söz gülmək sözüdür. Gülür, ır, ür şəkilçisini qəbul edir. Yəni, ır, ir, ur, ür şəkilçisini qəbul edib. Bu, indiki zamanın şəkilçisi. Yəni, indi gülür. Deməli, burada gələcəkdə hərəkət baş verməyəcək. B bəndi, atam tezdən işə getdi. D, di, du, du şəkilçisi. Keçmiş zaman şəkilçisidir. Yəni, bu, gələcəkdə baş verəcək bir hərəkət deyil. Və C bəndi, babam bu il təqaüdə çıxacaq. Acaq, əcək şəkilçisi ilə düzəlmiş gələcək zaman feili vardır. Ona görə də gələcəkdə baş verəcək hadisə C bəndindədir. Doğru cavab C bəndi. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı, səhifə 100, sual 6. Bu sualımız feilin zamana görə dəyişməsi bölməsinə aiddir. Cümlədə verilən feillə bağlı hansı məlumat doğrudur? Gəlin cümləmizə nəzər salaq. Yeni işimə bugün başladım. Buradakı feil başladım feilidir və şəkilçisi də vardır. D, di, du, du, yəni keçmiş zaman şəkilçisini qəbul edib. A bəndi, nə edirsən sualına cavab verir. Xeyr, bu feilin cavabı nə idi, sualı nə edirsən deyil. Deməli, A bəndi doğru deyil. Başladım, nə etdim, başladım. B bəndi gələcək zamandadır, bu da yanlışdır. Çünki gələcək zamanın şəkilçiləri acaq-əcək və ar-ər şəkilçiləridir. Və C bəndi keçmiş zamandadır. Bəli, bu doğrudur. Keçmiş zamanın şəkilçisini qəbul edib və onun sualına cavab verən bir feildir. Doğru cavab C bəndi. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı, səhifə 101, sual 7. Bu sualımız feilin zamana görə dəyişməsi bölməsinə aiddir və mətnlə bağlı sualdır. Mətnlə bağlı olduğuna görə biz əvvəlcə mətnimizlə tanış olaq, daha sonra sualımıza nəzər salaq. Təbii mirvarini dəniz və okean sularında yaşayan molyusklar əmələ gətirir. Bu dəniz heyvanı balıq qulağının içində yaşayır. Balıq qulağının içərisinə düşən qum dənəsi yaxud xırda daş molyusku incidir. Çünki onun dərisi çox nazik və həssasdır. Belə olduqda molyusk ifraz etdiyi xüsusi maddə ilə qum dənəsinin üzərini örtür. Zaman keçdikcə duzlu suyun təsiri ilə bu maddə daşlaşır və mirvariyə çevrilir. Molyuskun növündən və suyun kimyəvi tərkibindən asılı olaraq mirvari müxtəlif rənglərdə olur. İndi isə sualımıza nəzər salaq. Hansı məlumat doğrudur? A bəndi.
Mollusklar xüsusi maddə ifraz edərək müxtəlif formalı mirvarilər hazırlayır. Gəlin indi mətnimizə nəzər salaq. Deməli, mətnində deyilir ki, belə olduqda, yəni əgər balıq qulağının içərisinə hər hansı bir qum dənəsi və yaxud da xırda daş girərsə, bu mollusk incidir. Çünki onun dərisi həssasdır. Belə olduqda mollusk ifraz etdiyi xüsusi maddə ilə qum dənəsinin üzərini örtür. Zaman keçdikcə duzlu suyun təsiri ilə bu maddə daşlaşır və mirvariyə çevrilir. Deməli, A bəndindəki məlumat tam doğru deyil. Çünki A bəndində deyilir ki, mollusklar xüsusi maddə ifraz edərək müxtəlif formalı mirvarilər hazırlayır. Bu yanlışdır. O xüsusi maddə ifraz edir, bu doğrudur. Qum dənəsinin üzərini örtmək üçün ifraz edir. Daha sonra duzlu suyun təsiri ilə mirvari hazırlanır. Yəni, mirvari molluskun xüsusi maddə ifraz etməsi nəticəsində hazırlamır. Ona görə A bəndi yanlışdır. B bəndi. Təbii mirvarinin rənginə suyun kimyəvi tərkibi də təsir edir. İndi gəlin, biz cümlənin sonuna, bu mətnin sonuna diqqət edək. Molluskun növündən suyun kimyəvi tərkibindən asılı olaraq mirvari müxtəlif rənglərdə olur. Məlumatımızda deyilir ki, təbii mirvarinin rənginə suyun kimyəvi tərkibi də təsir edir. Bəli, bu doğrudur. Bu məlumat mətnində var. C bəndi mirvarinin ölçüsü molluskun növündən asılıdır. Xeyr, ölçüsü növündən asılı deyil. Sadəcə onun, yəni molluskun növündən və suyun kimyəvi tərkibindən asılı olaraq müxtəlif rənglərdə ola bilər. Deməli, C bəndindəki məlumat da yanlışdır. Doğru məlumat B bəndindədir. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı, səhifə 101, sual 8. Bu sualımız mətnlə əlaqəli bir sualdır. Feilin zamana görə dəyişməsi bölməsinə aiddir. Gəlin əvvəlcə mətnimizə nəzər salaq. Təbii mirvarini dəniz və okean sularında yaşayan mollusklar əmələ gətirir. Bu dəniz heyvanı balıq qulağının içində yaşayır. Balıq qulağının içərisinə düşən qum dənəsi yaxud xırda daş mollusku incidir, çünki onun dərisi çox nazik və həssasdır. Belə olduqda mollusk ifraz etdiyi xüsusi maddə ilə qum dənəsinin üzərini örtür. Zaman keçdikcə duzlu suyun təsiri ilə bu maddə daşlaşır və mirvariyə çevrilir. Molluskun növündən və suyun kimyəvi tərkibindən asılı olaraq mirvari müxtəlif rənglərdə olur. İndi siz sualımıza nəzər salaq, mətində hansı məlumat yoxdur? A bəndi, süni mirvarinin necə hazırlandığı? Xeyr, mətində bu məlumat yoxdur. Mətində sadəcə təbii mirvarinin hazırlanması vardır. Deməli, bu doğru cavabdır, çünki belə bir məlumat mətində yoxdur. B bəndi, təbii mirvarinin necə əmələ gəldiyi? Bu məlumat mətində verilib, yəni balıq qulağının içərisində qum dənəsi və xırda daş düşür. Mollusk öz ifraz etdiyi xüsusi maddə ilə onun üzərini örtür və zaman keçdikcə duzlu suyun təsiri ilə bu maddə daşlaşır və mirvariyə çevrilir. Bu məlumat mətnində var. Deməli, bizə lazım olan doğru cavab B bəndi deyil, C bəndi, mollusqların harada yaşadığı. Bu məlumat da mətnin elə ilk cümləsidir ki, təbii mirvarini dəniz və okean sularında yaşayan mollusklar əmələ gətirir. Deməli, mollusk dəniz və okean suyunda yaşayır. Bu da doğru deyil. Doğru cavab A bəndi. Çünki mətində olmayan məlumat A bəndindədir. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı, səhifə 101, sual 9. Bu sualımız feilin zamana görə dəyişməsi bölməsinə aiddir. Mətnlə bağlı sualdır. Sualımız belədir ki, mirvari nədən əmələ gəlir? Mirvarinin əmələ gəlməsi mətnin bu hissəsindədir ki, deməli, deyilir ki, bu dəniz heyvanı, yəni mollusk, balıq qulağının içində yaşayır. Balıq qulağının içərisinə düşən qum dənəsi, yaxud xırda daş mollusku incidir, çünki onun dərisi çox nazik və həssasdır. Belə olduqda mollusk ifraz etdiyi xüsusi maddə ilə qum dənəsinin üzərini örtür. Zaman keçdikcə duzlu suyun təsiri ilə bu maddə daşlaşır və mirvariyə çevrilir. İndi gəlin sualımıza nəzər salaq ki, mirvari nədən əmələ gəlir? A bəndi. A bəndində deyilir ki, molluskun ifraz etdiyi maddə və dəniz suyundan. Bu ilk baxışda doğru cavab kimi görünsə də doğru deyil. Çünki dəniz suyundan yaranmır. Sadəcə dəniz suyu təsir edir və onun daşlaşmasına səbəb olur. Yəni, mirvarini yaradan dəniz suyu deyil. Ona görə A bəndi doğru deyil. B bəndi, balıq qulağı və molluskdan. Bu da doğru deyil.
C-bəndi qum dənəciyi və molluskun ifraz etdiyi maddədən. Bəli, bu tamamilə doğru cavabdır. Qum dənəciyi, yəni mollusk xüsusi maddə ifraz edilir, qum dənəciyinin üzərini örtür. Sadəcə bu dəniz suyu vaxt keçdikcə ona təsir edib onu daşlaşdırır. Yəni burada təsir edici qüvvə dəniz suyudur. Amma əmələ gətirən qüvvə qum dənəciyi və molluskun ifraz etdiyi maddədir. Deməli doğru cavab C-bəndi. Damla Neşriyatı, 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı, səhifə 101, sual 10. Bu sualımız feilin zamana görə dəyişməsi bölməsinə aid olan açıq tipli tapşırıqdır. Zamanlara uyğun feillər yazın. İlk zamanımız gələcək zamandır, yəni bizə verilən sütunlarda ilk zaman gələcək zamandır. Gələcək zamanı şəkilçilərinin hansı olduğunu müəyyən edək. Bu, acaq əcək şəkilçisidir, bu qəti gələcək zaman şəkilçisidir. Gələcək, oxuyacaq, gedəcək, biləcək və qeyri-qəti gələcək zaman ar-ər. Oxuyar, gələr, bilər, gedər. Yəni, gördünüz ki, mən bir çox feilləri gələcək zamanda işlətdim. Gəlin bu feillərdən bir neçəsini qeyd edək boşluqlara. Gedər, oxuyacaq. Yəni, həm qəti gələcək zamana aid yazdım, həm də qeyri-qəti gələcək zamana aid bir feil yazdım. Siz də nümunəyə əsasən özünüz feillər müəyyən edin. Həm qəti, həm qeyri-qəti gələcək zamana aid olsun. İndiki zaman. İndiki zaman şəkilçisi ır, ir, ur, ür şəkilçisidir. Məsələn, gəlir, oxuyur, gedir, bilir, görür. Məsələn, yazaq bir ikisini, bir iki nümunə yazaq. Görür, bilir, yeyir. Və s. nümunələr çoxdur. Sadəcə feil tapırıq, feili zamana görə dəyişirik. Keçmiş zaman, keçmiş zaman həm şudu keçmiş zaman, həm də nəqli keçmiş zaman var. Şəkilçiləri isə d, di, du, du şəkilçi və mış, miş, muş, müş şəkilçidir. Yenə də getdi, gəldi, oxudu, bildi, gördü. Yəni, bir çox belə feillər davam etdirmək olar. Feili tapırıq, sadəcə onu zamana görə dəyişirik. Məsələn, getdi. Gördü, bildi və s. Siz də bu nümunələrə əsasən şəkilçilərini işlədərək hər bir, məsələn, bir dənə feil tapın və o feili zamana görə dəyişin. Başqa feilləri işlədin, yəni nümunələr çoxdur. Sadəcə mənim yazdığım, qeyd etdiyim nümunələr əsasən özünüz də fərqli feilləri, boşluqları yaza bilərsiniz. Damla Neşriyatı, 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı, səhifə 101, sual 11. Bu sualımız feilin zamana görə dəyişməsi bölməsinə aid olan açıq tipli tapşırıqdır. Cümlələrdəki feillərin hansı zamanlarda olduğunu yazın. A bəndi, idmançılarımız azərkeşləri görüb ruhlandılar. Deməli, burada feil ruhlandı feilidir və bu keçmiş zamandadır. Çünki d, di, du, du şəkilçisini qəbul edib. Və ona görə də biz birinci cümləyə keçmiş zaman yazırıq. Çünki buradakı feil keçmiş zamandadır. Feilin aşağısından xətt çəkək. Ruhlanmaq nə etmək? Ruhlanmaq feilidir. İkincisi, Nahid ata minib yola düşdü. Nə etdi? Yola düşdü. Yəni, burada d, di, du, du şəkilçisi qəbuldir və keçmiş zamandır. Bunu da qeyd edirik, keçmiş zaman. Yəni, şəkilçilərə diqqət edirik və şəkilçiyə uyğun olaraq zamanı müəyyən edirik. Aşağısından xətt çəkək. Sonra, üçüncü cümlə. Onlar birlikdə həyəti təmizlədilər. Burada da d-di-du-di şəkilçisi ilə düzəlib, altından xətt çəkək və bu da keçmiş zamandır. Keçmiş zaman. Və nəhayət, biz dördüncü cümləmizə nəzər salaq. Biz məktəbdə canlı yuşə yaratmışıq. Bu da keçmiş zamandır. Çünki keçmiş zamanın şəkilçisi təkcə d-di-du-di şəkilçisi deyil. Keçmiş zamanda həm şudu keçmiş zaman var, həm də nəqli keçmiş zaman var. Buradakı mış şəkilçisi də keçmiş zaman şəkilçisidir. Yaratmışıq. Deməli, qeyd edirik. Keçmiş zaman.
Verilən cümlələrdə işlənilən feillərin hər biri keçmiş zamana aid feillər oldu. Gəlin aşağısından 4-cü cümlədə də xətt çəkək. Və biz hər bir feili müəyyən etdik, altından xətt çəkdik. Bu feilin şəkilçisini müəyyən etdik və şəkilçisini də əsasən feilə sual verərək zamanını tapdıq. Damla Neşriyatı 3-cü sinif Azərbaycan dili Yarpaq Tez kitabı səhifə 101 sual 12. Bu sualımız feilin zamana görə dəyişməsi bölməsinə aid olan açıq tipli tapşırıqdır. Verilmiş bənddə keçmiş zamanda işlənmiş feillərin altından xətt çəkin. Biz bilirik ki, həm şuhudi keçmiş zaman, həm də nəqli keçmiş zaman vardır. Şəkilçiləri isə d, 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 d və mış, miş, muş, müş şəkilçiləridir. İndi isə verilmiş şeirə diqqət edək. Bu Teymur Elçinin şeiridir. O yedi doydu qaçdı, birdən itdi gözümdən. Bəs o balaca sərçə hara getdi gözümdən. İndi isə misra misra bu bəndə diqqət edək. Yedi doydu qaçdı. Hər üçü keçmiş zaman feilidir. Altından xətt çəkirik. Birdən itdi gözümdən. Burada itdi keçmiş zaman şəkilçisidir. Bəs o balaca sərçə hara getdi gözümdən. Və sonuncu misrada getdi keçmiş zaman şəkilçisidir. Bu şəkilçilərin hər biri d, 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 d şəkilçisi ilə düzəlib. Bu feillərin hər biri keçmiş zaman feilləridir. Nə etdi sualına cavab verir və biz hər bir keçmiş zaman feilinin aşağısından, altından xətt çəkdik. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.